Salamlar. Bugün Fyodor Mixaylovich Dostoyevskinin həyatı haqqında danışacağım. Dostoyevskinin həyatı, Dostoyevskinin həbsxanaya salınması, Dostoyevskinin əsərləri və əsərlərin qısa xülasələrindən ibarət bir video hazırlayacağım. Təxminən 10-15 dəqiqə arası bir video olacaq. Dostoyevski 1821-ci ildə Sankt-Peterburqda anadan olmuşdu. Fyodor Mixaylovich Dostoyevskinin atası bir vaxtlar, yəni Dostoyevski gənc olanda, uşaq olanda malikanə sahibi idi. Lakin sonra qəzəblənərək işdən çıxarılır və çox səfir bir vəziyyətə düşürlər. Hər şeylərini itirirlər və Dostoyevskinin gəncliyi çox çətinlik və narahatçılıqlarla ibarət bir şəkildə baş verməyə başlayır. Və Dostoyevski bu gənclik illərində, öz gəncliyində yazılar yazmağa başlayır, kitablar nəşr etdirirdi. Təəssüflər olsun ki, 1849-cu ildə Dostoyevskini siyasi məsələlərə qoşulmaq üzrə sürgünə yollayırlar. Dostoyevski sürgün olunan zaman, yəni olunmadan öncə, yəni 1848-ci ildə Netochka Nezvanova adlı bir əsəri yazırdı. Hansı ki, bu əlimdə gördüyünüz əsəri yaxınlaşdırın. Bu əsər əminəm ki, çoxunuzun evində mövcuddur, çünki hər kəsdə olan bir əsərdir bu. Bu əsəri Dostoyevski yazırdı, yazan ərəfədə Dostoyevskini həbsə salırlar və 1849-cu ildə Sibirə sürgün edirlər. Dostoyevskinin bu əsəri yarımçıq əsərdir, tamamlanmamış əsərdir. Həbsxanadan qayıtdıqdan sonra isə bu əsəri tamamlanmamışdı. Tamamlanmadı və bu əsər daha sonra 1900-cü illərin ortalarında İngiliscə nəşr olundu və sonradan hazırda da gördüyünüz kimi Azərbaycan nəşri mənim əlimdədir. Yəni bu əsər Dostoyevskinin yarımçıq qalan əsəridir, Sibirə sürgün oldu deyə. Dostoyevski Sibirə sürgün oldu, burada çox ağır işgəncələr görürdü və burada ağır işgəncələrlə yanaşı çox ağır bir şəraitdə görürdü bu işgəncələr. Buna görə Dostoyevskinin psixologiyası biraz daha da dərinləşdi, daha da psixoloji baxımdan çox fərqlənən bir yazar olmağa başladı. Hətta o qədər fərqləndi ki, təsəvvür edin, həbsxanadan çıxandan sonra Cinayət və Cəza və mənə görə Dostoyevskinin ən şah əsəri olan Karamazov qardaşları yazdı. Yəni normal psixologiyalı bir insanın nə Suç və Cəzanı, nə də ki Karamazov qardaşları yazacağına güman gətirmirəm. Bir dənə şəhər əfsanəsi var ki, Viktor Hugo Dostoyevskinin Cinayət və Cəza əsərini yaza bilər, lakin Dostoyevski Viktor Hugo'nun Sərfilər əsərini yaza bilməz. Bu nə qədər doğrudur, nə qədər yalandır, gerçəkləşdirmək mümkün olmayan bir şeydir. Yəni isbatı heç vaxt olmayacaq bir şeydir. Çünki bu iki yazarın ikisi də ölüblər və artıq belə bir sübut gətirəcək heç bir dəlil yoxdur. Lakin mənim öz şəxsi fikrim və illərdə oxuduğum kitablardan əsinlənərək deyə biləcəyim onun ibarətdir ki, yəni normal bir yazar bunu yaza bilməz. Düzdür, Viktor Hugo normal bir yazar deyildi, lakin burada Dostoyevskini biraz aşağı salmağa çalışırlar və Viktor Hugo'nu ucaltmağa çalışırlar. Yəni məncə Viktor Hugo, nəinki Viktor Hugo, Tolstoy, Albert Camus, Friedrich Nietzsche hər biri Dostoyevskidən aşağı yazarlar idi. Mənə görə Dostoyevski ən üst pilləli yazardır, çünki çox şəxslərin psixologiyalarını elə dərin şəkildə işləyir ki, yəni insan heyran qalır. Yəni indi biraz da əsərləri haqqında danışaq. Həbsxanadan qayıdandan sonra Fyodor Dostoyevski yenə əsərlərə davam edir və Dostoyevski burada Cinayət və Cəza əsərini yazır. 1866-cı ildə Cinayət və Cəza əsərini yazır. Cinayət və Cəza əsərinin kontenti ondan ibarətdir ki, Raskolnikov adlı bir gənc olur və bu gənc cinayət işləməyə qərar verir. Bu gənc cinayət işləməyə qərar verir və qərarında tətbiq edir. Cinayət işləyir, adam öldürür. Raskolnikov adam öldürdükdən sonra öz şəxsi içərisində vicdani və əxlaqi əzablar çəkməyə başlayır. Və heç də düşündüyü kimi hər şey baş vermir. Çünki o düşünür ki, cinayət işləyəcəm, pulları götürəcəm və daha rahat yaşayacam. Çünki onun öldürdüyü qadın dünyada var olmasa da heç kim onun acısını çəkəcək biri deyildi. O pis bir adam idi, öldürdüyü adam pis bir adam idi. Və düşünürdü ki, çox böyük tarixi şəxsiyyətlər, Napolyon da minlərlə insan öldürüb və Napolyon tarixdə qızıl hərflərlə yazılır. Napolyon pis adamlar öldürmüşdü. Mən də Napolyon kimi pis adamı öldürəcəm və burada heç bir vicdani və əxlaqi problem olmayacaq məndə düşündü. Lakin Raskolnikov düşündüyü kimi olmadı. Raskolnikov çox ağır vicdani və əxlaqi əzablar çəkməyə başladı. Hansı ki, Raskolnikov dinsiz idi. Raskolnikov xristian deyildi. Və buna görə də mənim bir neçə, burada da videomu çıxacaq indi, həmin o videoda deyirəm ki, əxlaq dinlə əlaqəlidir. Və buradan da Dostoyevskinin deyiminə görə əxlaq dinlə əlaqəli deyil. Çünki Raskolnikovun özü dinsiz idi, amma əxlaqi əzab çəkirdi. O qədər əxlaqi əzab çəkdi ki, axırda təslim oldu. Bu da Dostoyevskinin Suç və Cəza əsərinin çox qısa xülasəsidir. Yəni bu əsərin xülasəsini mən TikTokda vermirəm, çünki verə bilmərəm. Çox ağır bir əsərdir və onun ağır bir əsərini 30 saniyə sığışdıra bilmərəm xülasəsini. Ona görə TikToka heç vaxt bunun xülasəsini çəkməmişəm. Sonra Karamazov qardaşları yazır. 1800
80-ci ildə Karamazov qardaşları yazır. Dostoyevskinin ən son yazdığı əsərdir. Karamazov qardaşlar burada həm əxlaqi, həm vicdani, həm tanrı, həm ilahi axtarışların olduğu bir əsərdir. Yəni çox güclü bir əsərdir. Əsər çox böyük ölçüyə malikdir. Suç və Cəza 600-700 səhifə arasıdır. Karamazov qardaşlar 1000 səhifəyə yaxındır. Nəşrdən nəşrə fərqlənə bilir deyə bu qədər dəqiq cavab verə bilmirəm. 1000 səhifəyə yaxın və yaxud da biraz artıq, biraz əksikdir. Reklam gəldi. Aha. Karamazov qardaşlar dediyim kimi həm vicdani, həm əxlaqi, həm tanrı axtarışları və ilahi axtarışların olduğu bir kitabdır. Zaten Dostoyevskinin əsərlərinin 90%-ni siz görərsiniz ki, 90%-ni deyim, Dostoyevskinin əsərləri zaten burada fərdlərin psixologiyalarını analiz edən bir kitabdır. Ən nümunəsi Suç və Cəza. Burada Raskolnikovun psixologiyasını analiz edirlər. Raskolnikovla yanaşı Rasuminin psixologiyası da var. Dünyanın da psixologiyası var. Burada polis serjantının da psixologiyası var. Hər birinin psixologiyasını ayrı-ayrılıqda işləyir. Yəni çox gözəl və vurğulayır. Sonyanın psixologiyası var. Onun yaşadığı mühitdən əlaqədar olaraq böyümə tərzinin psixologiyası var. Hər bir fərdin çox gözəl psixologiyasını incələyən bir yazardır həqiqətən. Daha sonra məsəl üçün yer altından qeydlər. Yer altından qeydlər ki, əsas qəhrəmanımızın psixologiyasını. Yəni siz bu kitabı oxusanız deməzsiniz ki, bu normal bir romandır. Bu roman deyil, bu əməlli başlı bir psixolojik kitabdır. Əsas qəhrəmanın psixologiyasını ələ alan bir kitabdır. Sonra dediyimiz kimi əlimdə gördüyünüz kitab Yer altından qeydlər əsəri vardı ki, bu da yenə psixoloji, mən belə anlayıram ki, psixoloji və biraz fəlsəfi mövzulara xitab edən Dostoyevskinin çox gözəl əsəridir. Bu da ağır bir əsərdir. Mənə görə ağırlıqda Yer altından qeydlər, Suç və Cəza və Karamazov qardaşları sıralayaram. Beyaz Gecələr var. Hər kəs bu əsəri oxuyub 100% əminəm ki, yəqin bu videoya baxan sən bu əsəri oxumusan, oxumamış ola bilərsən, amma oxu məncə. Fyodor Dostoyevskinin Beyaz Gecələr əsəri. Beyaz Gecələr əsərində də əsas qəhrəmanımız bir qızı sevir, lakin o qız həmin adama ümid verib sonra yarı yolda qoyur və onu sevmir. Mən burada qızı qınamıram, lakin qız ən başından səhv edir, ümid verməməli idi. Onun ümid verməsinin səbəbi odur ki, duyğusal boşluqda qalır. Yəqin hər kəs də bu anı yaşayıb və hələ də həmin acılarla başa gələn bəzi izləyənlərimiz ola bilər. Bu əsərdə də eyni o proses baş verir. Əsas qəhrəman qızı sevir, qız onu sevmir başda, deyir dost olaq, mənə sevgili gözünə baxma. Sonra qızın özü buna ümid verir, bunlar çox sevinirlər ki, belə-belə olacaq, xoşbəxt olacaq, evlənəcəyik, köç eləyəcəyik, ora gəl, bura gəl, sən bizim evdə yaşayarsan, qız buna deyir. Sonra qızın köhnə sevgilisi gəlir, deyir ki, mən gəldim və qız da gedir, çıxır, gedir və sonra dəvətnamə göndərir ki, mən evlənirəm, istəsən toyuma gələrsən. Bu belə bir əsər. Bu da Beyaz Gecələr əsəri idi. Daha çox əsərlərdən danışmaq olar. Dostoyevskinin İdiot kimi o da çox nəhəng bir əsəri var, ondan danışmaq olar. Yəni Dostoyevskinin çoxlu əsərləri var, əsərlərini oxuya bilərsiniz. Dostoyevskinin əsərlərini hansı ardıcılıqla oxumaq lazımdır, onu TikTok-a yükləmişəm, oradan da baxa bilərsiniz. Burada qoymuşam, indi buradan da çıxacaq, oradan da girib baxa bilərsiniz, shorts kimidir. Daha sonra Dostoyevskinin dünya ədəbiyyatına buraxdığı izdən danışaq biraz da. Dostoyevski dünya ədəbiyyatına çox ağır bir iz buraxmışdı. O qədər ağır iz buraxmışdı ki, Dostoyevskinin əsərlərindən olan Cinayət və Cəza dəfələrlə ekranlaşdırılmışdı. Yəni filmləri almışdı. Animasiya kimi filmləri də var. Yəqin hər kəsin qarşısına çıxıb Cinayət və Cəza kimi. Daha sonra dünya ədəbiyyatının çox öndə gələn yazarları Dostoyevskidən ilham aldıqlarını bir zat öz dillərinin etiraf edirlər. Məsələn, Albert Camus, Friedrich Nietzsche, James Joyce kimi yazarlar Dostoyevskidən ilham aldıqlarını vurğulayırlar. Yəni çox ağır bir iz buraxır. Dostoyevskinin əsərləri bütün dünyada demək olar ki, oxunan bir əsərlərdir. Dostoyevski Rusiya tarixi üçün çox dəyərli yazardır və əsərləri Rusiyada ən çox satan əsərlərdəndir. Lakin sadəcə Rusiyada yox, bütün dünyada satan, Azərbaycanda da satır. Dostoyevski əsərləri Türkiyədə, yəni hər bir yerdə Dostoyevski tanınır, Dostoyevski əsərləri. Crime and Punishment deyəndə hər kəsin ağlına o zaten Cinayət və Cəza olan Dostoyevskinin əsəri gəlir. Mən də Dostoyevskinin əsərinə hər zaman Suç və Cəza deyirəm. Mən də deyirlər ki, sən niyə Suç və Cəza deyirsən, Cinayət və Cəzadır. Yəni nə fərqi var axı bunun? Baxın, mənim əlimdəki türk nəşri deyə mən Cinayət və Cəza deyirəm, Suç və Cəza deyirəm. And olsun, bu Azərbaycan olsaydı Cinayət və Cəza deyirdim. İngilis olsaydı Crime and Punishment deyərdim. Rus olsaydı nə deyilir bilmirəm, amma onu deyərdim, inanın. Ərəb olsa ərəbcə deyərdim. Yəni mən nə dilində oxuyuramsa o dilində də deyəcəm də, düzdür. Türkcə oxuyuram, ya Azərbaycanca oxuyuram, ya İngiliscə oxuyuram. Məsəl üçün, baxın.
The Little Prince. Mən bunu nə deyim? Balaca Şahzadə deyim. Kiçik Prens deyim. Bu The Little Prince-dir. Balaca Şahzadə. Çünki bu ingiliscədir. İngilis nəşridir. Baxın. Platon. Sokratesin savunması. Mən buna Platon, Sokratın müdafiəsi deyim. Yox. Bu Sokratesin savunması. Türkcədir. Bu ingiliscədir. Bu türkcədir. Dostoyevski, Bəyaz Gecələr, Azərbaycancadır. Dostoyevski, yer altından qeydlər deyirəm. Notlar demirəm ki. Yəni, bu baxımdan da diqqət yetirmək lazımdır. Dostoyevski əsərləri hansı dildə oxumaq lazımdır? Rusca bilirsinizsə Rusca oxuyun. Türkçə bilirsinizsə Türkçə oxuyun. Azərbaycanca ən sona saxlayın. Dostoyevskinin daha sonra nəyindən danışaq? Populyarlığı, yaradıcılığı və populyarlığı. Dostoyevskinin yaradıcılığını zaten bayaqdan sadalayıram. Populyarlığına gələrsək ki, dünya cəmiyyəti globalda çox tanınan yazıçılardan biridir. Hətta Suç və Cəza ən çox satan əsərlərdən biridir. Və əlində gördüyünüz The Little Prince-də Quran və İncildən sonra ən çox tərcümə olunan 3-cü əsərdir. Bu da bu şəkildə Dostoyevskinin həyatı haqqında başqa nə deyə bilərəm? Baxaq, kitab qiymətlərindən biraz danışaq istəyirsiniz. Suç və Cəza türkcəsini alsanız siz təxmini 10-15 manat arası qiymət ödəməlisiniz. Hətta 15 manat idi səhv eləmirəmsə 15 manat pul ödəməlisiniz. Azərbaycanca Cinayət və Cəza alsanız 10 manat, 11 manat ödəməlisiniz. Bəyaz Gecələr 4 manatdır. Azərbaycanca. Yer altından qeydlər 6 manat 40 qəpikdir. Yəqin ki, yer altından notlar alsanız 7 manatdır. Netochka Nezvanova. Mən 1 manat almışdım. Endirimlə almışdım. Əsl qiyməti 6 manatdır. Amma elə bu birazdan oxuyacağım yanımda. Yəni bu şəkildə Dostoyevskinin kitablarını alıb oxuya bilərsiniz. Dostoyevski oxumaq məncə bir ayrıcalıqdır. Çünki siz burada çox şey öyrənirsiniz. Həqiqətən dəhşət çox şey öyrənirsiniz. Nə öyrənirsiniz, həyatınıza tətbiq edirsinizmi? Bu bir müəmmadır. Lakin elə bir situasiya, elə bir hal gəlir ki, siz həmin prosesi həyatınıza tətbiq eləmiş olursunuz. Ağır psixoloji kitabları var. Siz psixoloji baxımdan inkişaf edə bilərsiniz. Yəni psixologiya başlamaq istəyirsiniz, Dostoyevskini açın oxuyun. Sonra da əsl psixoloji yazarları oxuyun. Çünki Dostoyevski özünü psixoloq adlandırmırdı, amma mən adlandırıram Dostoyevskini psixoloq. Məsəl üçün əlimdə Tolstoyun kitabı var. Baxın, İvan İliçin ölümü. Bu Tolstoyun kitabı, Tolstoy cəmiyyətin psixologiyasını analiz edən bir yazar idi. Məsəl üçün, mənim, onun, oldu biz. Bizlərin psixologiyasını analiz edən Tolstoydur. Amma sırf mənim psixologiyamı analiz edən Dostoyevskidir. Mən Dostoyevskini çox üstün görürəm. Tolstoy yaxşı yazardır. Amma Tolstoy Sibirə sürgün olunmuyor. Tolstoy işgəncələr görmüyor. Tolstoy kasıb olmuyor. Bu var. Bu çox izlər buraxır. Tolstoy Karamazov qardaşlar yaza bilərdimi? Bilmirəm. Bu videonu burada sonlandıra bilərik. Dostoyevski haqqında çox danışa bilərəm, lakin qısa bir video hazırlamaq istəyirəm. Çox olanı zaten baxılmır. Bu videoda bu qədər. Özünüzə yaxşı baxın, sevgi ilə qalın. Bəlkə də Dostoyevskinin daha çox videolarını görəcək. Ayrı-ayrı, məsəl üçün Netochka Nezvanovanı xülasə edib paylaşacağım. Yer altından qeydləri xülasə edib paylaşacağım. Çoxlu Dostoyevski videoları olacaq. Özünüzə yaxşı baxın, sevgi ilə qalın. Hələlik.